Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 30 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə, Ermənistan Respublikası Noyemberyan rayonunun Boskevan kəndində, İcevan rayonunun ərazisindəki açıq yüksəkliklərdə yerləşən mövqeylərdən Qazax rayonunun Aşağı Əskipara, Qızıl Hacılı, Cəfərli kəndlərində, Berd rayonunun Çınarı kəndində yerləşən mövqeylərindən, Toğuz rayonunun Xoxannəbi, Muncuqlu kəndlərində, Krasnoselsk rayonu ərazisindəki açıq yüksəkliklərdə yerləşən mövqeylərdən, Gədəbəy rayonunun Zamanlı kəndində yerləşən mövqeylərimizi atəşə tutub. Tərtər rayonunun işğal altında olan Göyarx, Çiləbürt, Ağdam rayonunun Şıxlar, Füzuli rayonunun Huradis kəndləri yaxınlığında, həmçinin Göranboy və Ağdam rayonları ərazisindəki açıq yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub. Bakı Ağır Cinayətlər Məhkəməsində Beynəlxalq Bank işi üzrə daha bir proses başlayıb. Söhbət 15 milyon dollar kredit götürülməsi və geri qaytarılmamasından gedir. Hakim qarşısına təqsirləndirilən qismində Rauf Allahverdiyev çıxarılıb. Bu şəxsin kimliyi və ona 15 milyon manat kreditin hansı şərtlərlə verilməsi hələlik bilinmir. İttihamda iş adamı olduğu göstərilən Allahverdiyevin Azərbaycan Beynəlxalq Bankının Moskva filialından 15 milyon manat kredit götürdüyü və geri qaytarmadığı yazılıb. Ümumilikdə isə Beynəlxalq Bankdan kredit alıb qaytarmayan sabiq və indiki məmurlar haqda mətbuatda kifayət qədər yazılar dərc olunub. Beynəlxalq Bank işi adını almış cinayətçinin istintaqı zamanı çoxsaylı belə faktlar üzə çıxıb. Məlum olub ki, diaspora ilə iş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimovun qardaşı Hacı İbrahim Möhrəmli Beynəlxalq Bankdan 800 milyon dollar kredit götürüb, qaytarmayıb. O da məlum olur ki, sabiq deputat, hazırda həbsdə olan Dünyamin Xəlilov da Cahangir Hacıyev olan yaxın qohumluq münasibətlərindən istifadə etməklə Beynəlxalq Bankdan rekord sayıla biləcək məbləğdə 1,7 milyard manat götürərək qaytarmayıb. Qeyd edək ki, Dünyamin Xəlilovun Beynəlxalq Banka borcu ilə bağlı qalmaqal 2011-ci ildən başlayıb. Dünyamin Xəlilov 2005-ci ildə Beynəlxalq Bankın səhmdarı olub. 2005-2010-cu illərdə parlamentin deputatı olmuş Xəlilov Cahangir Hacıyevin qohumudur və işçisi olub. Cahangir Hacıyeva məxsus Şəki Bazar və Şəki Ət Kombinatı açıq səhmdar cəmiyyətini uzun müddət Xəlilov idarə edirdi. Beynəlxalq Bank işinə görə saxlanılanlardan biri də Baş Nazirin sabiq birinci müavini Abbas Abbasovun qardaşı Nadir Abbasov olmuşdu. Mətbuatda yer alan məlumatlara əsasən Nadir Abbasov Gəncədə keçmiş yeyinti ticarəti idarəsinin bazasında soyuducular tikmək üçün Beynəlxalq Bankdan kredit götürüb. Kreditin 10 milyon manat olduğu və son ödəmə müddətinin 2018-ci il olduğu bildirilir. İddiaya görə, onu Daxili İşlər Nazirliyinin mütəşəkkil cinayətkarlıqla mübarizə baş idarəsinə çağırıblar. Ondan krediti dərhal qaytarması tələb olunub. Krediti geri qaytara bilməyən Abbasov həbs olunub. Yada salaq ki, indiyədək Azərbaycanda 12 bankın lisenziyası geri alınıb. Bir bank, bank olmayan kredit təşkilatına çevrilib. Bankların çöküşündə əsas amillərdən biri kimi toksik kreditlər göstərilir. Ayın sonlarında isə hazırda 15 illik cəzasını çəkən Cahangir Hacıyev bir daha məhkəmə qarşısına çıxarılacaq. Azərbaycan Mərkəzi Bankının valyuta ehtiyatları bu il yanvarın 1-inə 5622,5 milyon ABŞ dolları təşkil edib. Azərbaycan Mərkəzi Bankına istinadla xəbər verir ki, bu, ötən il dekabrın 1-i ilə müqayisədə 31,6 milyon dollar və yaxud 0,6% çoxdur. Ötən ilin əvvəlinə nisbətənsə qurumun valyuta ehtiyatları 287,9 milyon dollar və yaxud 5,4% artıb. Avropa Komissiyasının Enerji Birliyi üzrə vitse-prezidenti Maroş Şefçoviç fevral ayında Azərbaycana səfər edəcək. O, Bakıda keçiriləcək Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsindəki iclasa qatılacaq. Qeyd edək ki, Avropa Komissiyasının vitse-prezidenti ötən il fevral ayında Bakıda keçirilən Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 4-cü iclasında iştirak edib. Apreldə növbədən kənar parlament seçkilərinin olacağı gözlənilir. Məlumatlara görə, hətta artıq bu barədə bir sıra deputatlara seçkiyə hazırlaşma göstərişi də verilib.
Öten il növbədən kənar prezident seçkilər göstərdi ki, hakim Yeni Azərbaycan Partiyası üçün qəfil növbədən kənar seçkilər hazırlıqlar sarıdan problem yaratmır. Yeni Azərbaycan Partiyasının siyasi şurasının üzvü deputat Aydın Mirzəzadə açıqlamasında bildirib ki, Yeni Azərbaycan Partiyasında növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı müzakirələr aparılmır. Biz növbədən kənar parlament seçkiləri ilə bağlı yayılan xəbərləri sadəcə müzakirə kimi qəbul edirik. Konstitusiyaya əsasən, hazırki parlamentin səlahiyyət müddəti gələn ilin noyabrında başa çatacaq. Hazırda növbədən kənar parlament seçkilərinin keçirilməsinə hər hansı ehtiyac yoxdur. Bu il əlilliklə bağlı problemlərin, narazılıqların aradan qaldırılması üçün işlər görülüb. Səhiyyə Naziri və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin birgə komissiyası yaradılıb, araşdırmalar aparılıb. Bunu Səhiyyə Naziri Oqtay Şirəliyev deyib. Nazir bunun çox vacib məsələ olduğunu bildirib. Doğrudur, səhiyyə işçilərində də müəyyən problemlər var, amma təxminən 50% Əmək və Əhalinin Müdafiə Nazirliyinin qeyri-obyektiv yanaşması nəticəsində əlillik verilməli olan insanlara əlillik verilməyib. Biz bunları araşdırmışıq və o nazirliyə müraciət etmişik. Oqtay Şirəliyev əlavə edib ki, bir neçə il əvvələ qədər Avropa ölkələri arasında Azərbaycan dərmana davamlı vərəmlə bağlı birinci yerdə idi. Son nəticələrə görə indi bu göstəricilər həm ilkin, həm də təkrar xəstələnmələr iki dəfə azalıb. Vərəmlə xəstələnmə göstəricisi isə 57,7%-dən 39,8%-ə düşüb. Nazir eyni zamanda epidemioloji sabitliyin hər hansı bir ölkə üçün vacib olduğunu, yoluxucu xəstəliklər idarə olunan infeksiyalar sahəsində Azərbaycanda böyük nailiyyətlər qazanıldığını deyib. Uşaqlar 11 adda vaksinlə dövlət tərəfindən təmin edilib deyə nazir vurğulayıb.